Azərbaycan Coca-Cola Bottlers şirkətinin İsmaili rayonunda yeni istehsal müəssisəsinin təməl qoyma mərasimi keçirilib. Tədbirdə çıxış edən İqtisadiyyat Naziri Mikayıl Cabarov bildirib ki, Azərbaycanda qeyri-neft iqtisadiyyatının şaxələndirilməsi və inkişafı, daxili və xarici sərmayələrin cəlb olunması, istehsal və ixrac imkanlarının artırılması dövlət başçısı İlham Əliyev tərəfindən həyata keçirilən iqtisadi siyasətin önəmli istiqamətlərindəndir. Coca-Cola brendi Azərbaycanda uzun müddətdir ki, fəaliyyət göstərir, istehsalçı kimi fəaliyyət göstərir və ölkəmizdə ikinci müəssisənin, ikinci istehsal zavodunun açılması hesab edirəm ki, bir sıra mühüm amillərin nəticəsidir. Bu müəssisənin ətrafında ekosistem yaradılır, nəqliyyat, turizm, İAŞ və bir sıra digər. İkincisi, təbii olaraq, müasir istehsalla və müasir istehsalda çalışan insanların bilik və bacarıq səviyyələri və kompetensiyaları böyük bir tövbədir və nəhayət təbii olaraq 65 milyon manatdan çox olan bir sərmayə iqtisadi fəallığı da canlandırır. Bu müəssisənin uğurlu olmasını arzu edirik. Yeni istehsal müəssisəsi 15 hektar sahədə qurulur. Burada 100-dən artıq sakinin işlə təmin edilməsi planlaşdırılır. İllik istehsal gücü 165 milyon litr olacaq müəssisədə şirkətin Coca-Cola, Fanta, Sprite kimi brendləri istehsal olunacaq. Yeni zavod əsasən daxili bazar ehtiyaclarını təmin etmək üçün nəzərdə tutulub.